Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəallarından Xəlqi Hüseynin vəfatının bir ili yaxınlaşır. Martın 11-də onun vəfatından bir il keçir. Bugün onun ailəsindəyik. Xəlqi ilə bağlı xatirələri ailəsi ilə danışmaq üçün, övladlarının onun haqqındakı xatirələrini eşitmək üçün istəyərdik ki, elə ilk sualı atası Vəlixan bəy. Vəlixan bəyə ünvanlayaq. Vəlixan bəy, bu bir il xəlqi siz necə keçdi sizin üçün? Çox ağır. Dedi. Gözlərimiz qafadadır ki, bir də qafasın gələcək. Çox ağır. Ondan danışırsınız yəqin özünüz, özlüyünüzdə, təklikdə. Təbii ki, deyirəm, ay bala. Biz belə danışmamışdıq, bax, arzular var. Çox böyük arzular var idi. Dedi, atasaya qoymayacağım, işləmək heç vaxt. Çox ağır bir mənsin danışmaq. Bilirəm, harada başlayayım, harada qutarım. Çox. Siz həm də xəlqi ilə mitinglərdə birgə iştirak edirdiniz. Əvvəlcə, yanvar mitingin 19-da bütün uşaqları həbs eləmişdilər. Dedi, atam, mən tez getməliyəm. Saat 12 birinə işləmiş, bu evdən çıxdı, getdi məhsul stadionuna. Dedi, ata, sən də tez gəl. Mən də saat 2-də getdim həmin əraziyə. Bir də gördüm ki, bunlar elə ki, stadion insanlarla doldu. Gözüm bir anlığa xəlqiyə sataşdı. Bunlar uşaqları da sarmaşıb, sevincdən göz yaşı axıdırdılar. Allah deyir, bizim zəhmətimizi itirmədə. Zamanat axır ki, deyir, meydanlara doluşdu. Mərhan bəy, xəlqi sizin uşaqlığı necə xatırlayırsınız? Nə qədər ağır olsa da, amma o mübarizə bizim xatirimizdə həmişə mübarizə adamı kimi qalacaq. Gənc yaşda olsa da, yəni hər kəsin işi deyil, belə bir insanların sevgisini qazansın bu yaşda. Xəlqi gözünü açıb, mənim stolumun üstündə Azadlıq qəzetini görüb, bir də televizorun arxasında mən futbolu çox sevirdim. Aqlı kəsəndən mənə futbola baxıb, o mən Qalatasarayın fanatiki idim. O da uşaqlıqdan Qalatasarayın fanatı oldu. Həmişə o evə gələndə, yolda bir hadisə baş verəndə, bir də gördü ki, gəldi ağlaya-ağlaya. Bala, nə olub? Ata bir dənə yaşlı süpürgəçini maşın vurdu, öldürdü. Siz də mitinglə bağlı maraqlı xatirələr danışırdınız. Həbs olunum aparanda sizə nə deyirdi, siz ona nə deyirdiniz? Maraqlı, biraz xatirələrini danışarsınız xatirələrindən. Bir ili mən deyərdim ki, mən de onunla yaşamışam. Onun bir cüt evlatlarının özümə xəlqi bilmişəm. Bəli, mitingləri çox gedirdi. Cinsin gedirdi, qaçırdı, gəlirdi, sevincini mənlə paylaşırdı. Axırıncı mitingdən gələndə gəldi, məni qucaqladı, ayımama, muştuluğuma meydan dolmuşdu cəmaatına. O qədər o uşaq, belə, necə deyim sizə, canı yanan, canı fəşanlıqla iş görürdü. Mən dedirdim ki, o uşağın ömrü belə çox getməz. Amma çox yarımcı qalmış arzuları var, deyərdim, çox, hədsiz dərəcə çox qalıb. İnşallah onun yarımcı qalmış arzularını elə bilirəm ki, evlatları davam elətdirər, inşallah. Amma xəlqim mənim üçün, heç deməzdim oğul, deyərdim, o mənim sırdaşım idi, yoldaş kimi, qardaş kimi. Hər bir şey onu mənlə bölüşərdim, mən onunla bölüşərdim. Mənim... Vallahi... Heç cürə söz, başqa cür tapa bilmirəm ki, mən necə sakitləşim.
bilmirəm. Bilmirəm. Elə bilirəm haradasa gedib gələcək. O yenə məndən danışacaq. Onun yaxın dostu, qardaşı Fəxrəddin də fikirlərindir, xatirələrindir olsun. Valla, deyərdim hər gün daha acı olur. Amma acı ilə bərabər qürur da sizə bizim üçün böyük olur. Çünki hər gün bir yerdən bir səs eşidirik, bir söz eşidirik. Kimin qardaşısan, xəlqin qardaşısan, yaşından asılı olmayaraq da, yəni hər kəs tanıyır, hər kəs bilir, qürurlu sözlər eşidirik. Bizim üçün böyük bir fəxr olur da, yəni. Gündən bir günü, onda 2012 aprel mitinglərində cavanlar çox tez-tez tuturdular da. Mənim də harcısından 18 yaşım olan əsgərə getməmişdim. Atam da bizi qoymur mitingə getməyə, daha doğrusu qardaşımı qoymur. Qardaşım da ara geçsə, əmə oğlu ilə biz ikimiz ona bir yan-bayan gedirik də, yəni. Təbii ki, biz də bilmirik mitingdə olan şeydə, o qədər anlayışımız yoxdur. Atam getdi mitingə, aprel mitinglərində. Atamdan gizlin bizə getmək istəyəndə, mamam qoymurdu, əmim bizdəydi. Əmimə dedim, əmim deyir ki, gedin, bizə deyir ki, gedin. Getdi yolda 28 may metrosunda düşdü, avtobus tapa bilmədik. Dedi, yox, deyim, əgər gedək evədə də avtobus tapa bilmədik. Dedi, yox, bura getməliyim. Onda da miting 20-ci sahədə olurdu stadionda. Düşdü orada piyada, yolda getdik. Getdi mitingə çatdıq. Gerək getdi ki, görək gizlin olsun, atam bizi görməz. Miting qutardı, atam bizdən evə tez gəldi, təbii ki, maşınla getmişdi. Gəldi, gördü, biz yoxuq, biz də gəldik, qapını açdıq, atam oturub həyətdə. Haradan gəlsiniz mitingdə? Atam bizi tutmasın deyə qaçdıq yerimizə oturdu daşın üstündə. Ata narahat olmaq, heç kim görmür, də bizə videoda da düşməmiş. Onda da Azadlıq qəzeti satışda tez-tez çıxırdı, yəni hər gün səhər kişi atam alırdı. Biz də atamdan bir yerdə işte, atam maşını sürür, maşında oturmuşuq. Kimiz? Atam qəzet aldı, qəzetin başında qardaşım, mən, bir də ki, oğlum şəkdə çıxdı orduya. O maşında hara qaçacaq, indi təbii ki, maşını sürə-sürə. O gündən sonra atam daha da bizi sıxmağa başlamadı da. Artıq dedi, qarşı durmazdı. Qardaşım ara, biz də onunla bərabər mitinglə meydanlara çıxdıq. Və çox da fəxri oldu bizim üçün, valla, həqiqətən də. Mən fəxriyirəm ki, Xəlqi Hüseyin adlı bir ata, yox, Xalıq və Yusuf adlı bir böyük uşaq böyüdüb. Mən fəxriyirəm ki, mənim bu üçün gözəl qəhətmə vatam olub. Belə vatam, əmim də heç bilə olmamışdı. Tamam ki o da güzellirdi. Bir, ben deyirdim ben. Hatta ben futbolu yapmam. Deyirdi yaxşı, güzellirdim. Oldum, oldum. Ben gedirdim. Ben de bir yine futbolu yapmam. Adam bize değiştirdim. Adama yapıp ben değiştirdim. Sen sabah sen 10 kuma verin. Adam bir adamdan sınmış değil. Bir adam demin demin 10 kuma verin. Elektriğe verin ki sevine sevine. Dedi bir iki insan sevine. O kadar işte akşam geldim ben adım bilmez miydi? Yusuf gel ben size mapulumu pulum yoksa sana verdim de ona pul verdi. Ben diyorum ki, ben odur balıyla fəxr edirəm. Yaşı balaca oldu, yolu böyük oldu. Odur benim xəlqim var, kardeşimin balası var. Odur onun adıyla fəxr edirəm. Allah balalarına ömür versin, balalarına davamsız olsun. Gələn əyalarınızda var olsun. Onun iş yoldaşlarını, onun kollektivlərini minnətdarım ki, birində onu yad elə mənim qardaşımı tək qoymadılar. Olan komandasına, yoldaşlarına minnətdarımı bildirirəm. Bugün mitingdən sonra polislər onu aktarırdı. Mən də durmuşdum. Gördüm, polislər gəldi. Dedim ki, uşaq yoxdur evdə. Əvvəl onlar məndən yalan danışdı, sonra atası gəldi. Dedi, hə, mən uşağı getirib verirəm. Uşaq çağırış gəldi, polislər bunu götürdülər. Götürəndə mənə də pışırmışdı ki, mama, heç vaxt polislər mənə aparsa ağlama. Heç vaxt ağlama. Maşına mindirdilər bunu. Mən də baxıram, buna baxıram ki, biz ata öz evladını özəliyinə verir də polis aparır. Çıxanda maşına mindi. Belə elədi, mən dəlimi belə qalxızdım. Ağlamadım, amma dedim, ağlayaramsa uşaq qırılar. Ona görə həməşə mənə deyərdi, anam, mən fəxr edirəm ki, mənim qürurlu anam var. Heç vaxt dedi mənə görə heç kim yanda ağlama. Heç vaxt, ola bilər, mənə tutarlar. Keşke tutardılar, bilərdim, uşaq gələcək. Çox heyf.
Əvvəla fəxr edirəm ki, xalqı kimi qardaşım o bir il getsə də hələ də ürəyim, yəni ürəyimizdən getməyib, getməyəcəkdir. Heç vaxt. Xatirələrə qaz o qədər xatirələr var ki, ardın danışırsan, ardın qutaran, heç qutaran deyil. Heç vaxt biz birbirimizin bir günün olsa ayrı qalmamışdım. Talih. Ondan danışım. Bir gün bacısının nişan günüydü. İstemezdi bacısı evden çıksın. Neyse nişan geldi, birbisi geldiler. Bana diyordu ki vermeyeceğim, ben bacımı hiç kime vermeyeceğim. Bacım evde kalacak. Özü kamera çekirdi, kamerası vardı. Bu kameranı çekmedi, telefonun kameranı yarıda söndürdü. Bu hissendi. Bir de çıkanda hiç kim haber olmaz. Gelen konakların ayakkabısının içine tuzla kola dökmüştü. Ama ceyni beyağına, azgınla. O hiç kim benim bacıma parmasın, ben bacımı hiç kime vermirim. Böyle çok, ne diyeyim, o kadar onun maraklı söhbetleri, o kadar sözleri var ki. Bir de balalarındansa, balaları çok isterdi. Hepsi balalarıyla çok danışardı, balalarıyla. Deyirdim ama onlar benim kardeşlerim diye. Hiç kim inanmır ki benim iki tane evladım var, ay mama deyirdim ki. Deyirdim ama bak, şimdi bunlar benim yanıma düşüp gelirler. Deyirler ki bunlar senin evinde, deyirəm kardeşlerim ham inanır. Çok balalarına bağlıydı, o kadar bağlıydı ki. Bir tek söz oldu ki kardeşine gözün açtı, dedi ki kardeş benim balalarına bakarsan. Çok iyiydi arzuları. Kardeş de oyna zıraşırdı. Yarımçık kalmıştı arzuları. Ne diyeyim? Kesmiş zamanlarda tanışma hakkında. Onu diyebilirim ki herhalde sıravi bir Azerbaycanlı balası, sıravi Azerbaycan'ın ailesine çıkmış bir genci. Onun özün çok büyük arzuları, yüksek arzuları var idi. Geleceği hakkında. Bir şey de diyebilirim ki esas belki de bu benim şahsi fikrimdi. Bunda ahlak deyilen bir şey o kadar güçlüydü ki. Dürüst, namuslu, neyinki öz ailesine, hatta etrafa da o səmiyyətiyle yaşayan bir insan idi. Dayımın yarısı kalmış mübarizasını bir daha bitirecek ve dayını fəxr edirəm. Mən fəxr, Xəlil Hüseyn adlıyam olduğu için mən fəxr edirəm. Onun mübarizasını mən devam etdirəcəyim. Mən onun yarım kalmış ağzını isə o kullananı və öz etdirəcəyim. Adil Bey, həm də bir cəhbəsi kimi onun fəaliyyəti ilə bağlı siz danışacaq, zəhmət olun. Xalq Hüseyin çox həm siyasətçil adam idi, həm də ki çox fədakar uşaq idi. Onu hər gün hökmən mən görməliydim. Birbirimizi o qədər sevirdik. İnanın ki, bu dəqiqədə hər gün evdən çıxanda onun darbasına baxıram ki, İlahi Bəkir gördüm. O ancaq istəyirdi ki, vətəni Gülistana dönsün. Həmişə mənə deyirdi, özə mənə həmişə əmir deyirdi. Deyirdi, hökmən bu Azərbaycanı Gülistana çevirəcək inşallah. Heyb ki, ürəyində qaldı arzuları. Allah rəhmət eləsin, Allah o diləsin. Bəli, biz onu qoymuruq, yaddan çıxsın. Sağ olsun, xaricdə yaşayan bizim əqidə dostlarımız var. Başta Qənimət bəy olmağına, Arif bəy olmağına onlar bizə mənəvi, maddi dəstək olurlar. Çox təşəkkür edirəm. Bu günləri Azərbaycanda fəaliyyət göstərən bütün cəbhəçilər, Milli Şura, başta Əli bəy olmaqla hamısı bizə mənəvi dəstək olurlar, kömək olurlar. Bizim ailəmizə yaxından tanış gəlib gedirlər. Başta Saadət xanım olmaqla qadınlar, Nüşabə xanım, Fərdə xanım, Şəkər Şükür xanım, bir çox
xanım siyasetçi kadınlarımız bizden həmişə təmasda olurlar, bizim yaşayışımızdan maraqlanırlar. Mən fəxr edirəm ki, Xəlqi Hüseyin Azərbaycan siyasətində az ömür yaşasa da özünə görə böyük bir iz bıraxdı. Xəlqi elə bir oğlu idi ki, o böyük kişi yeri bilən idi. Böyüklərə hörmət eləyirdi, yaşlılara hörmət eləyirdi. Çox böyük arzuları var idi. Bir gündə gəldilər evə iki qardaş. Dedi, ay mama, dedi mən, dedi, su qabımıza qızıl atıblar. Qızıl töküblər. Dedim, kimindi? Dedi, kimin qapısını döyür, heç kim demir. Deyir, bizim döyür, hamısı deyir, bizim döyür. O uşaq bir gün dayan bilmədi. Axır yenə bir dəfə getdilər, deyiləcək, bir həks üstündən nişanlarını deyiləcək, qızılların üstündə çoxlu bir xeyrə qızıl var idi. Uşaqlar atılmış, sonra ata zəng elədi başqa yerdən ki, bəs bizim nəvələrimiz atıbdı, öz qızıllarımızdı. Onu gecə yerinə apardı, çatdırdı, heç vaxt imkan verməzdi ki, bir qəpik haramçılıq olsun, mən maqazin işlədərdim. Durardı hərdən, hərdən baxardı mənə, görərdi ki, orada bir qəpik söhbəti varsa, sırası onu ayırdan vurardı. Deyərdim, ama o dünyanı fikirləş. Bu dünyanı fikirləşmə, o dünyanı fikirləş. O heç vaxtı, heç kimlən də bir dəfə o insan bir insanın yüzünü qalxız, başını qalxız danışmazdı. Həməşə baş aşağı qadınları xanım deyib danışardı. Belə, valla mən belə baxıram, deyirəm mənim evladım ölməyib. O mənim üçün, o qədər demək o tək bizim evladımız deyilmiş də, o elə bilirəm elin evladıymış. Yəni ondan hamı bu bir il ərzində çox müsbət sözlər danışırlar, yaxşı sözlər danışırlar, belə yaxşı fikirləri var. Yaddan çıxartmırsınız. Allah hamımızın köməyi olsun. Valla məni həyatda saxlayan siz cəbhəçilər oldunuz. Mən belə çox səbirləndim. Ona görə ki, gördüm mənim evladımı. İstəyəniniz çoxdur. Hərəniz bir tərəfdən boş qoymadınız. Yəni onun yaddan çıxmağa imkan vermədiniz. O qədər əzizlədiniz. Allah hamımızdan razı olsun.